gün biz çalışdıq ki, mövzuya uyğun olaraq səhiyyə, sağlamlıq istiqamətində çalışan yerə köşkilatlarına. Sağlam həyat tərzinin təbliği, deyil-sağlam bir alanlarla qarşı preventiv tədbirlər, maliflərdirmə tədbirləri, bu mövzularla bağlı müzakirə olacaq. Kroniki şəkil vəziyyət çəkişlərindən dolayı bu insanlarda ağır ölür və ya adil qrip infeksiyasından septik pnevmoniya burdurdan getməsi və ölümə qədər gedə bilən bir statistik sonucu üçün sizin kənardan gördüyünüz tədbirlərdən daha güclüdür də onlarla adekvat mübarizə aparırlar və siz idman edir, saxlayan müəvvəlcədən daha güclüdür. Çünki o hormonlara təsir edici bir mexanizm var ki, bu mexanizm Patlama səviyyəsindəyik. Yer bölümünə misal. 11-cində də yoxluqda qalmasın, sürəksin gözləyək edirsiniz. Bu, pəhəmin fundal istəsində imtaz olan bir ürün olmaq üçün bu əməliyyatlar məsəl mexanizmin həmin hormona olmaz. Yəni siz əməliyyatdan sonra 2 yaxud qorunuz yeyirsiniz, gözünüz süfrədən çəkir. Siz gözünüzü yemirsiniz, yəni mübarizə aparmanız etdir. Altı bir şəkildə aparmalı. Daha effektiv şəkildə aparmalı. Hər biriniz bu işin üzərində çox önəmli işləməlidir. Amma İzlayan xanlı, bu 216 kilogramlıq bir pasiyentdir. Çox qəsib ki, bu yönləndir. Son görmək özələrdir ki, 216 kilogramlıq 32 yaşında gənc bir oğlan xəyalları 216 kilogramlıq. Zaten beden insülin sintezi bu şekerle doyurulmaz. Mesela sadece